Bismillah və salatu və selamu alə Rasulillah. Əmmə ba'd. Sevgili qardaşlar, bu dünyada yaşayanda insan bilməlidir ki, bu dünya imtihan dünyasıdır. Bu dünyada müvəqqəti yaşayır və həmçinin bu dünya axiretin tarlasıdır. Nə əkərsən, onu da biçərsən. Və ona görə də insan fikirləşməlidir, bilməlidir ki, o nə üçün dünyaya gəlib, onun bu dünyada işləri nədir, nə etməlidir və əsaslar var, onları tərk eləməlidir, eləməlidir. Yəni insan özünün imtihanına çəkməlidir, imtihanına çəkilməmişdən qabaq. İbn-i Cəvzi rəhmətullah aleyhi buyurur ki, öz halına bax, sən hansı haldasan. Unzur ilə halikəl-ləzi əntə aleyhi. İn kənə yuslihul mevt vəl-qabr fəstəmir aleyhi və in kənə la yuslihu lihəzəyin fəttub ilallahi minhə vərcə ilə mə yuslih. Sən deyir, bu dünyada olan halına bax, gör sənin halın nətərdir, necədir. Əgərləri ölmək üçün, yəni insan öləndən sonra sənin üçün xoş olacaqsa və qəbirdə rahatçılıq olacaqsa, onda ona davam elə, əməllərinə davam elə. Yox, əgərləri bu iki şeyə düz olmursa, onda Allaha tövbə elə və doğru yola qayıt, düzgünə qayıt, yaxşıya qayıt. Yəni insan özü bilir, belə deyirlər ki, kim istəyər ki, bütün insanlarla otursun, onun bütün həyatında nələr eləyibsə, hamısına bir yerdə baxsın. Bir kino kimi, belə deyirlər. Heç kəs istəməz. Çünki elə şeylər var ki, insan özü bilir ancaq onu. Rəbbi də bilir, söz yox. Və onlar bilir və heç kəsin bilməsini istəmir. Ona görə də insan əməllərinə baxmalıdır ki, onun əməlləri necədir. Yəni o özü bilir çox şey. Və ona görə də sənin ölümə hazırsanmı, sən dünyanı dəyişəndən sonra əlhamdülillah ibadətlə, doğruluqla, düzgünlüklə, təmizliklə, saflıqla, tövbə və s. xeyr işlərlə gedirsən, yoxsa günahlarla. Və qəbirdə sənə rahatlıq olacaq, yoxsa yox. Və bunları düşünmək lazımdır. Yəni, belə haldasansa, irəli, yaxşıdır. Əgər onlar elə deyilsənsə, onda tövbə elə və çalış ki, onları islah eləyəsən, yaxşı yola yönəldəsən əməlləri. Ona görə də Allah Teala'dan istəyirəm ki, Allah Teala bizi islah eləsin, Allah bizim günahlarımızı bağışlasın. Allah Teala bizi insan övladın gözəl yaratdığı kimi əxlaqımızı da gözəl etsin. Allah Teala bizə xeyir qapıları açsın. Allah Teala ölkəmizi qorusun, düşmənlərimizi məhv eləsin. Öz fitnələrin öz başlarında çatlasın. Allah Teala qohum-əqrəbəmizə, cəmaatımıza, xalqımıza hidayət versin, doğru yola yönətsin. Allah əskərlərimizi qorusun, hərbiçilərimizi qorusun. Allah ülkə başçımızı qorusun. Allah Teala onu xeyir üzərində etsin. Və Allah Teala xalqımızın, dövlətimizin, ölkəmizin əmin-amanlığını qoruyan qardaşlarımızı qorusun. Və Allah Teala bizi xəstəliklərdən qorusun, xeyir qapıları açsın. Allah Teala torpağımıza, suyumuza, bağımıza, bostanımıza bərəkət versin. Allah Teala bizi bəlalardan qorusun. Və Allah Teala bizə həmişə xeyir qapıları açsın. Subhanakallahumma və bihamdik, nəşhədu an la ilahə illə əntə, nəstəğfiruka və nətubu iləyk.